Salam, hər vaxtınız xeyir olsun. 8-ci sinif riyaziyyat dərsliyindən səhifə 100-ü açırsınız. Bu səhifədə rasional ifadələrin vurulması, bölünməsi və qüvvətə yüksəldilməsi mövzusuna baxacağıq. Baxın, dərsin əvvəlində də qeyd edildiyi kimi deyir ki, rasional ifadələrin vurulması, bölünməsi və qüvvətə yüksəldilməsi qaydaları adi kəsirlərin vurulması, bölünməsi və qüvvətə yüksəldilməsi qaydaları ilə eynidir. Yəni ki, biz adi kəsirlərin vurulma qaydasını bilirik, bölünmə qaydasını bilirik, qüvvətə yüksəldilmə qaydasını bilirik. Orada necədirsə, rasional ifadələrdə də eyni qaydadır. Məsələn, gəlin birinci vurulmaya baxaq. Rasional ifadələrin vurulması. Məsələn, kəsirləri bir-birinə vuranda nə edirdik? Məxrəcləri vurub, məxrəcdə, sürətləri vurub, sürətdə yazırdıq. Düzdür. Burada da eyni şəkildə. Məsələn, rasional ifadədir bu. Bu da bir rasional ifadə. Yəni, burada A-də, B-də, C-də, D-də çox ədlidir. A çox ədlisini B çox ədlisinə böldüm. Nə oldu? Rasional ifadə. C çox ədlisini D çox ədlisinə böldüm. Nə oldu? Rasional ifadə. Mən bu iki rasional ifadəni bir-birinə vursam, birinci kəsrin məxrəcini vuracam ikinci kəsrin məxrəcinə, yazacam məxrəcdə. Birinci kəsrin sürətini vuracam ikinci kəsrin sürətinə, yazacam sürətdə. Yəni ki, bir neçə kəsr də ola bilər burada. Məxrəclər vurub, məxrəcdə yazacağıq. Sürətləri vurub, sürətdə yazacağıq. Adi kəsirlərdə necə idisə, burada da eyni qaydadır. Məsələn, burada nümunə verilib. Görürsünüz, nümunə yazıb. Nümunə necədir? 8AB bölək 5CD vuraq 6CX bölək 7AY bərabərdir. Baxın, birinci kəsrin məxrəcini ikinci kəsrin məxrəcinə vuracaq. Belə deyim də, bir neçə kəsr də ola bilər burada. Məxrəcləri vururam bir-birinə. Məxrəclərdən biri 5CD-dir, digəri isə 7AY-dir. Məxrəcləri vurdum, yazdım məxrəcdə. Sürətlər 8AB və 6CX. Sürətləri vurdum, yazdım sürətdə. İndi isə nə edəcəm? Sadələşdirmə işi aparacağım. Baxın, 8-i 6-ya vururam, 48. Düzdür. İxtisarlarımızı da aparmağı unutmuruq. Məxrəcdə A var. Sürətdə də məxrəcdə də A var. Bunları ixtisar aparıram. Təbii ki, burada C, D, A, Y, bunlar hamısı sıfırdan fərqlidir də. Deməli, A-ları ixtisar aparıram. Düzdür. Sonra nəyləri ixtisar aparıram? Baxım, görün, başqa ixtisar gedən var. Hə, baxın, C-lər də ixtisar gedir. Onda sürətdə B və X qalır. Məxrəcdə 5 ilə 7-ni vururam bir-birinə 35. D və Y qalır. Deməli, 48BX böl 35DY. Burada C, D, A, Y bunlar hamısı sıfırdan fərqlidir. Bu, rasional ifadələrin vurulması. Yəni, bizə kəsir şəklində ifadələr verildikdə, yəni rasional ifadələr verildikdə, biz onların məxrəcini vurub, bir-birinə vurub, məxrəcdə yazacağıq, sürətlərini vurub, bir-birinə vurub, sürətdə yazacağıq. Eyni qaydadır, yəni adi kəsirlərdən eyni qaydadır. İndi gəlin baxaq, rasional ifadələrin bölünməsinə. Rasional ifadələrin bölünməsi. Belə deyək də, kəsirləri bir-birinə bölən zaman nə edirdik? Birinci kəsri, yəni bölünəni olduğu kimi saxlayırdıq, böləni tərsinə çevirirdik, yəni belə deyim də, bölənin tərsini yazırdıq, vurduq bir-birinə. Məsələn, 5-də 2 bölək 10-da 8. Nə edirdik? Bölünəni olduğu kimi saxlayırdıq, vururduq bölənin tərsinə. 10-da 8-in tərsi nədir? 8-də 10. Düzdür. Rasional ifadələrdə də eyni qaydadır. Məsələn, rasional ifadə, bu da rasional ifadə. Bu iki rasional ifadəni bir-birinə bölürəm. Burada A, B, C-də çox ədlilərdir.
Yəni xüsusi halda bir hərfli də ola bilər də burada olduğu kimi. Neyse, deməli bu ikisini bir-birinə bölsəm, birincini, yəni bölünəni olduğu kimi saxlayacağım, vuracağım, bölənin tərsi. D-də S-nin tərsi nədir? S-ni məxrəcdə yazırıq, D-ni sürətdə yazırıq. Görürsünüz, adi kəsirlərlə eyni qaydadır. Məsələn, nümunəyə baxaq. Görürsünüz, deyib, bu qayda deyir, rasional ifadələrin bölünməsi. Bu kəsri kəsrə bölmək üçün bölənin tərsi olan kəsrə vurmaq lazımdır. Yəni bölünəni, B-də A-nı vurdum, D-də S-nin tərsinə, yəni S-də D-yə. Aha. Deyir, bu qayda bölünən və ya bölən çox hədli olduğu halda da doğrudur. Yəni, rasional ifadələr üçün də keçərlidir bu. Gəlin, ikinci nümunəyə baxaq. İkinci nümunə rasional ifadələrin bölünməsinə aiddir. Məsələn, baxın, nümunə necədir? X çıxaq 2, bölək, x üstə gələk 1 bölünsün. X kvadratı çıxaq 4, məxrəcdə x kvadratı üstə gələk x-dir. Bərabərdir. Baxın, bölünən budur, düzdür? Bölünən olduğu kimi qalır, vurulur, bölənin tərsi. Bölənin tərsi də ki, məxrəcini, yəni x kvadratı üstə gəl, x-ı sürətdə yazırıq, sürətini, yəni x kvadratı çıxaq 4-ü məxrəcdə yazırıq. İndi isə sadələşdiririk. Kəsirlərin vurulma qaydasını da bilirik. Kəsirləri vurduğumuz zaman sürətlərini vururuq bir-birinə, yazırıq sürətdə. Baxın, bayaqları öyrəndikdə birinci dedik kəsirlərin vurulması, daha doğrusu rasional ifadələrin vurulması. Sürətlərini vururam bir-birinə. X çıx 2 ilə x kvadratı üstə gəl, x-i vurdum bir-birinə, yazdım sürətdə. Məxrəcləri, yəni x üstə 1 ilə x kvadratı çıx 4-ü vurdum bir-birinə, yazdım məxrəcdə. İndi isə sadələşdirək. Deməli, x çıxaq 2, vuraq. X kvadratı üstə x-dir, düzdür. Mən buradan x-i mötərizə xaricdən çıxardıb ən qarşıda yazacağım. 2 dənə x-dan birini çıxartdım, biri qaldı. Üstə gəl, x-i bütöv çıxartmışam, bir qalıb. Məxrəcdə x üstə gələk 1, vuraq x kvadratı çıx 4. Nədir? X çıx 2, vuraq x üstə gələk 2. Təbii ki, burada məxrəclər sıfırdan fərqlidir. Yəni, x üstə gələk 1 də sıfırdan fərqlidir, x çıx 2 də sıfırdan fərqlidir, x üstə 2 də sıfırdan fərqlidir. Buradan alınır ki, x fərqlidir mənfi 1-dən, buradan alınır ki, x fərqlidir 2-dən, buradan da alınır ki, x fərqlidir mənfi 2-dən. Yaxşı, bunları unutmuruq. Və ixtisarlarımızı aparırıq. X üstə 1-ləri və x çıx 2-ləri ixtisar aparsam, nə qalır? X qalır sürətdə, məxrəcdə isə x üstə gələk 2 qalır. X böl x üstə 2. Rasional ifadələrin bölünməsi də belə. İndi isə keçək rasional ifadələrin qüvvəti yüksəldilməsinə. Adi kəsirlərdə necədirsə, burada da eyni qaydadır. Eyni qaydanı tətbiq edirik. Deməli, gəlin baxaq. Rasional ifadələrin qüvvətə yüksəldilməsi. Qısa yazacağım, çox vaxtımızı aparmasın deyə. Baxın. Qüvvəti yüksəldəndə nə edirik? Sürəti yüksəldirik, həmin dərəcədən qüvvətə yazırıq sürətdə, məxrəci yüksəldirik, həmin dərəcədən qüvvətə yazırıq məxrəcdə. Görürsünüz, nümunədə yazıb. Deməli, 3 vur x kvadratı böl y. Bu ifadənin nəyi? Kubu. Nə edəcəm? Sürəti, yəni sürət nədir? Üzr istəyirəm, bağışlayayım, burada 2-dir. Deməli, sürət nədir? 2 vuraq x kvadratı. Sürəti yüksəldirəm, bu kuba yazıram sürətdə. Məxrəci də yüksəldirəm, kuba yazıram məxrəcdə. Sürət artıq hasilin qüvvətidir. Hasilin qüvvətini də tapmaq üçün qüvvətlərin hasili şəklində yazırıq. Yəni, 2-ni yüksəldirik kuba. 2-nin kubu nədir? 8. Düzdür? Gəlin, açıq yazaq. 2-nin kubu vuraq x kvadratının kubu, məxrəcdə y-in kubu. Bərabərdir, məxrəc y-in kubudur. 2-nin kubu nədir? 8. X kvadratının kubu nədir? X-in üstündə 2 vur 3, yəni 6. Cavabımız 8
Vuraq. X üstündə 6 bölə Y kubu. Təbii ki, burada Y fərqlidir 0'dan. Belə. Bu da mövzumuzun izahı. Görürsünüz, mövzumuz çox sadədir, çox rahatdır, bildiklerimizdir. Yəni burada bilmədiyiniz qeyri-adi heç nə yoxdur. Kəsirlərin vurulması necədirsə, rasional ifadələrin vurulması da eyni qaydadır. Kəsirlərin bölünməsi necədirsə, rasional ifadələrin bölünməsində də eyni qayda. Yəni adi kəsirlərin qüvvəti yüksəldilmə qaydası. Necədirsə, rasional ifadələrin də qüvvəti yüksəldilmə qaydası eynidir. İndi gəlin öyrənmə tapşırıqları üzərində bildiklərimizi tətbiq edək. Deməli, çalışma nömrə 1-ə baxıram. Yazır ki, vurma əməlini yerinə yetirin. A variantına baxaq. Baxın, 9A bölək 8B. Vuraq 4B bölək 3. Düzdür. Nədir bu? Kəsirlərin vurulması. Nə edəcəm? Məxrəcləri vuracağım. Yazacağım məxrəcdə. Sürətləri vuracağım. Yazacağım sürətdə. İxtisarlarımızı aparaq. Təbii ki, burada B fərqlidir 0'dan. O zaman B'ləri ixtisar aparıram. 3 ilə 9'u 3'ə ixtisar aparıram. 3'ü 3'ə bölürəm 1, 9'u 3'ə bölürəm 3. Nə qalır sürətdə? 3 vuraq 4. Yəni 12 vuraq A. Amma ki, belə deyim də, 4 ilə 8'də ixtisar aparaq da 4'ə. Burada 1 qalacaq, burada 2 qalacaq. Onda sürətdə sadəcə 3 qalır, 1 də A qalır. Məxrəcdə isə 2 qalmış olur. Bir də baxım. Deməli, məxrəcdə 2 qaldı, sürətdə 3A qaldı. Hə, düzdür. 3A bölə 2. Yazaq indi B variantını. Siz də özünüz işləyin, ondan sonra videoya baxın yaxşı. Deməli, birinci kəsrimiz nədir? 6 vuraq B-nin kvadratı bölək 15. Vuraq 10 bölək 3 vuraq B-nin kvadratı. Düzdür. Nə edəcəm? Məxrəclər vurub məxrəcdə yazıram. Yəni 15-i vururam 3 vuraq B kvadratına. Yazıram məxrəcdə. Sürətləri də vururam bir-birinə. Yazıram sürətdə. 6 vur B kvadratını. Vururam ona. Yazıram sürətdə. Təbii ki, burada B fərqlidir. Nədən? Sıfırdan. Yaxşı. B sıfırdan fərqlidir. Onda gəlin B kvadratlarını ixtisar aparaq. 15 ilə 10-u 5-ə ixtisar aparaq. 10-u 5-ə böləndə 2, 15-i 5-ə böləndə 3. Bu 3 ilə 6-nı da 3-ə ixtisar aparaq. 3-ü 3-ə bölürəm 1, 6-nı 3-ə bölürəm 2. Nə qalır? Sürətdə sadəcə 2 qalır. Məxrəcdə isə sadəcə B qalır. Belə. İndi yazaq C variantını. Deməli, C variantında x kvadratı bölək 21c vuraq 14c bölək xb. Nə edəcəm yenə? Məxrəclər vururam, yazıram məxrəcdə. 21 vur C, vur X, vur B. Sürətləri vururam, yazıram sürətdə. Yəni, X kvadratı vur 14, vur C. Təbii ki, burada C də, X də, B də sıfırdan fərqlidir. İstəyirsiniz qeyd edək. C, X, B, bunlar hamısı sıfırdan fərqlidir. 14 ilə 21-i 7-yə ixtisar aparaq. 14-ü 7-yə bölsəm 2, 21-i 7-yə bölsəm 3. C-ləri ixtisar aparıram. Sonra, bircə dəqiqə. Hə, deməli, sonra bu x-la sürətdəki x-in birini ixtisar aparıram. Sürətdə bir dənə x qalır. Düzdür. Sürətdə bir dənə x qaldı. Sonra burada 2 qalıb. 2-ni gəlin qarşıda yazaq. Başqa içinə qalmayıb. Hə, məxrəcdə 3 qalıb, bir dənə qalıb, b qalıb. Deməli, sürətdə 2 vuraq x, məxrəcdə isə deməli, 3 vur B qaldı. Belə, indi yazaq D variantını. Deməli, D variantında 9A böl 6
B, vur, 12B. Baxın, ümumiyyətlə bir ədədi kəsrə vurduğumuz zaman biz ədədi vururuq, kəsrin sürətinə yazırıq sürətdə. Düzdür, burada da eyni qaydatda 12B-ni vuracam 9A'ya, yazacam sürətdə. Məxrəcdə də yazacam 6B-ni. Təbii ki, burada məxrəcdə B var. B nədir? Sıfırdan fərqlidir. İndi gəlin ixtisarlarımızı aparaq. 6 və 12 6'ya ixtisar gedir. 6'nı 6'ya bölürəm 1, 12'ni 6'ya bölürəm 2. B'ləri də ixtisar aparıram. Məxrəcdə 1 qalır. Sürətdə 2, 9 və A. 2'ni 9'a vursam 18 A. Cavabımız nə etdi? 18 A etdi. Belə. Birinci tapşırığımız bitti. İndi isə ikinci tapşırığımızı yazaq. Çalışma nömrə 2. Bölmə əməlini yerinə yetirin. Aha, bayaqlar vurma əməlini yerinə yetirdi. Sürətləri vurub sürətdə, məxrəclər vurub məxrəcdə yazmadı. İndi də bölmə əməlini yerinə yetiririk. Deməli, A variantına baxaq. 5A bölək 4B. Bölmə əməli 25 vurax A'nın kvadratı bölək 8. Kəsirlərin bölünməsi zamanı birinci kəsir, yəni bölünən olduğu kimi qalır, vurulur bölənin tərsinə. Baxın, məxrəci yazırıq sürətdə, sürəti yazırıq məxrəcdə. Və kəsirlərin vurulmasını da bilirik. Vuranda da ki, kəsirləri sürətlərini vurub sürətdə, məxrəcləri vurub məxrəcdə yazırıq. İndi isə ixtisarlarımızı aparaq. 5 ilə 25-i 5-i ixtisar aparıram, sürətdə 1, məxrəcdə 5 qalır. 4 ilə 8-i 4-ə ixtisar aparıram, məxrəcdə 1, sürətdə 2 qalır. Bu A'nın 1-i ixtisar gedir. Bir dənə A qalır məxrəcdə, sürətdə nə qalır? 2, məxrəcdə 5... Vuraq A, vuraq B. Təbii ki, burada A da sıfırdan fərqlidir, B də sıfırdan fərqlidir. Bunu heç zaman unutmursunuz. Yaxşı. Belə, yenə baxın. Deməli, məxrəcdə 5, sürətdə 2, bir dənə A məxrəcdə, B də məxrəcdə, sürətdə də sadəcə 2 düzdür. İndi yazaq B variantını. Deməli, B variantında 3AB bölək 4X vuraq Y kvadratı bölək mənfi 21AB bölək 10 vuraq X kvadratı Y. Baxın, müsbət ədədi, mənfi ədədi böləndə cavabımız mənfidir. Bu mənfini yazıram qarşıda. Kəsirlərin bölünməsi zamanı birinci bölünən olduğu kimi qalır. Bölünən nədir? 3AB məxrəcdə də 4X vur Y-in kvadratı. Vurulur bölənin tərsi. Bölən nədir? Bu. Bunun tərsini yazanda məxrəcini yazıram sürətdə və sürətini yazıram məxrəcdə. Və kəsirlərin vurulmasında bilirik də sürətlərini vururuq sürətdə yazırıq. Məxrəclərini də vururuq, məxrəcdə yazırıq. İndi ixtisarlarımızı aparaq. Deməli, 3 ilə 21, 3-ə ixtisar gedir. 3-ü 3-ə bölürəm 1, 21-ü 3-ə bölürəm 7. Mənfi. Sonra 10 ilə 4-ü 2-ə ixtisar aparıram. 12-yə bölürəm 5, 4-ü 2-yə bölürəm 2. Sürətdə ədədlərdən nə qalır? 5 vur 1, yəni 5. Məxrəcdə 2 vur 7, yəni 14. Çox burada dəyişən ədəd var deyə tapdıqca yazıram ki, sonra qarışdırıb hansısa yazmağı unutmayaq. Sonra, baxın, görsünüz, A-ları ixtisar apardım. B-ləri ixtisar apardım. Baxın, burada bir dənə x var, burada 2 dənə var. Məxrəcdən hamısı ixtisar gedir, sürətdə 2 dənə idi. Biri ixtisar gedir, biri qalır. Sonra, y sürətdən hamısı ixtisar gedir, məxrəcdə 2 dənə idi, biri qalır məxrəcdə. Cavabımız mənfi 5x böl 14y qaldı. Təbii ki, burada x da sıfırdan fərqlidir. Deməli, y də sıfırdan fərqlidir.
Təbii ki, A da sıfırdan fərqlidir. Bircə dəqiqə. Hə, A da sıfırdan fərqlidir. Belə. Çünki burada, belə deyim də, A sıfır olsa, A sıfır olsa burada nə olar? Əslində bu qədər dərinliyinə getməyə ehtiyac yoxdur, amma mən özüm fikir verdim deyə sizə də izah edirəm. Burada A sıfır olsa, bu kəsir olar ümumilikdə sıfır. Düzdür, biz sıfıra bölürük, yaxın sıfıra bölmək olmaz. Onda belə çıxır ki, B də sıfır olmaz da. Məxrəcdə burada B var, axı, onda belə çıxır ki, B də sıfırdan fərqli olmalıdır. B də sıfırdan fərqli olmalı. Çünki B də sıfır olsa, bu kəsir sıfır olur və sıfıra bölmək olmaz. Yenə də deyirəm, əslində bu qədər dərinliyə getməyə ehtiyac yoxdur burada. Çünki məqsəd, yəni bu tapşırıqda məqsəd kəsirlərin bölünməsi, rasional ifadələrin bölünüb ixtisar aparıb sadələşdirilməsidir. Görsünüz, burada da heç verməyiblər. Ya yazıblar, bir də baxım. S, D, A, Y. Hə, burada da heç yazmayıblar sıfırdan fərqli olmasını filan. Yenə də deyirəm, əsas məqsəd qaydanı tətbiq etməkdir burada, amma biz həmişə bunlara fikir verməliyik. Yaxşı, yəni elə bir tapşırıq ola bilər ki, bizdən soruşsun, məsələn, A-ya hansı ədədlər verə bilərik, B-yə, X-a, Y-ə, fərqi yoxdur. Yəni, orada həmişə nəzərə alın. Ona görə hər dəfə mən bunları qeyd edirəm ki, unutmayasınız, diqqətinizdən yayınmasın. Keçək növbəti S variantına. Deməli, C variantında mənfi 6 vur x kvadratı böl m-in kubu n bölək mənfi x bölək 3 m n-in kvadratı bərabərdir. Mənfini mənfiyə böləndə cavab müsbət edir. Ona görə mənfilərlə işim yoxdur da, dilim dolaşdı. Hə, mənfilərlə işim yoxdur da, çünki mənfini mənfiyə böləndə cavab müsbət edir. Onda birinci kəsir olduğu kimi saxlayıram. 6 vur x kvadratı böl m kubu vur n. Vururam bölənin tərsi. Məxrəcini yazıram sürətdə, sürətini yazıram məxrəcdə. Və kəsirləri bir-birinə vurduğumuz zaman... Məxrəcləri vurub, məxrəcdə sürətləri vurub, sürətdə yazırıq. Məxrəclər nədir? M kubu vur N vur X sürətlərdə 6 vur X kvadratı vur 3 vur M vur N kvadratı bərabərdir. Deməli, gəlin ixtisarlarımızı aparaq. Deməli, 3 dənə M məxrəcdə, 1 dənə M sürətdə. Sürətdəki 1 dənə M hamısı ixtisar gedir. Məxrəcdə isə 3 dənədən X-i qalır. 6-nı 3-ə vursam 18. 2 dənə X sürətdə, 1 dənə X məxrəcdə. O 1 dənə X ixtisar gedir. Sürətdə 2 dənədən 1-i ilə. 1-i qalır sürətdə. Sonra N-lə ixtisar gedir bu N. Məxrəcdə 1 qalır, sürətdə 1 dənə N qalır. Cavabımız 18X-in böl M kvadratı etmiş oldu. İndi yazaq növbəti 3-cü tapışırıqı. Çalışma nömrə 3. Yazır ki, əməlləri yerinə yetirin. A variantına baxaq. Deməli, 2AB bölək 3X. Vuraq. 6 vur X kvadratı vuraq Y. 4AX kvadratı vur 6A böl 15B. Baxın, bunu yazıram. İndi, nə edəcəm? 3 dənə kəsir bir-birinə vurulub. Təbii ki, hamısının məxrəcini vuracam bir-birinə, yazacam məxrəcdə. Hamısının sürətini vuracam bir-birinə, yazacam sürətdə. Məxrəclərə baxıram. Birincinin məxrəci 3x-dir. Yəni 3 vuraq x-dir.
Vururam. İkincinin məxrəci. 4 vur A vur X kvadratı. Üçüncünün məxrəci. 15 vur B. İndi sürətləri vururam bir-birinə yazıram sürətdə. 2AB-ni yəni 2 vur A vur B-ni vururam. Baxın bu birisinə. Yəni 6 vur X kvadratı vur Y. Vururam üçüncüsünə. Yəni 6 vur A-ya. Düzdür. İndi gəlin ixtisarlarımızı aparaq. İxtisar aparanda sıfırdan fərqli olduğunu yadımızda saxlayırıq. Deməli, yəni burada X-da, A-da, B-də nədir? Sıfırdan fərqli ədədlərdir. İxtisar aparaq deməli. 3 ilə 6, 3-ə ixtisar gedir. Məxrəcdə 1 qalır, sürətdə 2 qalır. Sonra 2 vur 2 nedir? 4. Məxrəcdəki 4 ilə ixtisar gedir. Sonra 6 və 15 3-ə ixtisar gedir. 6-nı 3-ə bölsəm 2, 15-i 3-ə bölsəm 5. Deməli məxrəcdə 5 qalır, sürətdə 2 qalır ədədlərdə. Nə keçirəm dəyişənlərə. Baxın, bu A-lar bütövlükdə ixtisar gedir. X kvadratları bütövlükdə ixtisar gedir. B-lər bütövlükdə ixtisar gedir. Onda sürətdə nə qalır? Y. Yox, bircə dəqiqə A da var. Bir dənə A da var. Baxın, burada A qalıb, B ixtisar gedib, A 6 ixtisar gedib, X kvadratı gedib, Y qalıb. Məxrəcdə X qalıb. Qalan hamısı ixtisar gedib. Amma mən bir dənə dəqiq baxım, görüm düz yazdım. Deməli, 6 vur 6, 36, 4, 9, 3, 5, 2. Düzdür, ədədlərimiz düzdür. Dəyişənlərdən sürətdə 1 A, 1 Y, məxrəcdə X düz yazmışam. Keçək indi B variantına. Deməli, B variantında kəsir xəttini çəkirəm. 12 M kvadratı, N kvadratı, məxrəcdə 35, P-nin kvadratı vuraq. 14 N-in kvadratı, məxrəcdə M-in kubu vuraq. 5 M P 21 vuraq en üstündə 6. Nə edəcəm? Yenə bayaqki kimi məxrəcləri vurub, məxrəcdə sürətləri vurub, sürətdə yazacağım. Məxrəc nədir? 35 vuraq P-nin kvadratı. Bu birisinin məxrəci M-in kubu. Bunun məxrəci 21 vuraq N-in üstündə 6. Sonra sürət 12 vur M kvadratı. Vur n kvadratı vur. 14 vur n kvadratı vur. 5 vur m vur p. Baxın p, m, n məxrəcdədir. Sıfırdan fərqlidir. İndi keçək ixtisarlara. Deməli 35 ilə 5-i ixtisar aparıram. 5-ə. 5 bütövlükdə ixtisar gedir. 35 də ixtisar gedir. 7 qalır. Düzdür. Bu 7 ilə 14-ü 7-yə ixtisar aparıram. 7-ni 7-yə bölürəm 1, 14-ü 7-yə bölürəm 2. 12 və 21-i 3-ə ixtisar aparıram. 12-ni 3-ə bölürəm 4, 21-i 3-ə bölürəm 7. Onda məxrəcdə ədədlərdən 1 vuraq 7, yəni 7 qalır. Sürətdə 4 vuraq 2. Bu da 1-də. 4 vur 2 vur 1. Nə qalır? 8. Keçirəm indi dəyişənləri ixtisar aparmağa. Deməli, baxın, gəlin belə edək, sadələşdirək. M kvadratı M. M kvadratını M-ə vursam nə edər? M-in kubu. Sonra N kvadratı N kvadratı nə edər? N üstündə 4, üstləri topluyuram, 2 üstdəki 4. Sonra vuraq P. Düzdür, məxrəcdə M-in kubu vuraq N üstündə 6, vuraq P-nin kvadratı.
Deməli, məxrəcdə 7 sürətli 8. Baxın, görürsünüz, M kubları bütöv ixtisar gedir. 4 dənə N sürətdə 6 dənə N məxrəcdə 4 dənəsi ixtisar gedir, sürətdə sadəcə 1 qalır, məxrəcdə 6 dənə N-dən 2-si qalır. Bu 1 dənə P-lə 2 dənə P-nin 1 ixtisar gedir, sürətdə heç nə qalmır, məxrəcdə 1 P qalır. Cavabımız 7-də 8, yəni 8 belə 7 vur N kvadratı vur P 70 oldu. İndi yazaq S variantını. Deməli, C variantında 3x bölək 5 vuraq y kvadratı bölək 9 vuraq x kvadratı bölək 2 vuraq y bölək 3x bölək 5 y. Baxın, burada çaşmırıq. Bölmə əməliyyatıdır. Ardıcıllıqla yerinə yetirəcəyik. Əvvəlcə gəlin bunları vuraq bir-birinə. Daha doğrusu bölək bir-birinə. Kəsirlərin bölünməsi zamanı birinci qalır olduğu kimi vurulur. İkincinin, yəni bu bölənin tərsi. Tərsində 2y yazacağım sürətdə. 9 vur x kvadratını yazacağım məxrəcdə. Bölək. Ardıcıllıqla, baxın, əməliyyat nə ardıcıllıqla verilibsə, həmin ardıcıllıqla yerinə yetirəcəyik. Əvvəlcə gəlin, bu iki vurma əməlini yerinə yetirək. Məxrəcləri vururam bir-birinə, yazıram məxrəcdə. Və sürətləri vururam bir-birinə, yazıram sürətdə. Bölünsün 5y 3x bərabərdir. İndi baxın. Yenə bölmə əməliyyatıdır. İstəyirsiniz bir dəfəli ixtisar aparaq, ondan sonra bölmə əməliyyatı yerinə yetirək. Məsələn, bu 3 ilə 9-u 3-ə ixtisar aparsam, sürətdə 1, məxrəcdə 3 qalacaq, düzdür. 5 vur 3 nə edəcək? 15, sürətdə də 2. Sonra, bir dənə y-lə bu y gedəcək, məxrəcdə 1 y qalacaq. Burada bir dənə x-in hamısı gedir, məxrəcdə 2 dənə x vardır, bir dənə x-i qalır məxrəcdə. Bölək, yazıram, vuraq. İkincinin tərsi 5y yazılır sürətdə, 3x yazılır məxrəcdə. Yenə kəsirlərin vurulması, məxrəcləri vururam, yazıram məxrəcdə. Baxın, 15y-i vurdum 3x-a. Sürətləri vururam, yazıram sürətdə. 5 ilə 15-i 5-ə ixtisar aparıram, 5-i 5-ə bölürəm 1, 15-i 5-ə bölürəm 3. Y-ləri ixtisar aparıram. Sürətdə qalır 2, məxrəcdə qalır 3 vur 3. 9 vur x vur x. Yəni x kvadratı. Cavabımız belə etdi. Belə, bu üçüncü tapşırıq. İndi isə yazırıq növbəti dördüncü tapşırığı. Çalışma nömrə 4. Yazır ki, qüvvətə yüksəldin. Aha, A variantına baxırıq. Deməli, x bölək 2a. Bunun kvadratı. Düzdür, bərabərdir. Nə edəcəm? Sürəti yüksəldəcəm kvadrata, məxrəci də yüksəldəcəm kvadrata. Bərabərdir. Burada A nədir? Sıfırdan fərqlidir. Yəni, dəyişənin mümkün qiymətlərini həmişə özünüzə təyin etməyi unutmayın. Yaxşı, A sıfırdan fərqlidir. Məsələn, bu birisilərdə P, M, N sıfırdan fərqlidir. Məsələn, burada Y sıfırdan fərqlidir. Düzdür. Amma burada, belə deyim də, X də sıfırdan fərqli olmaz. Çünki X sıfır olsa, biz sıfıra böləcəyik. Sıfıra bölmək olmaz. Bunları dəyişənin mümkün qiymətlərini belə təyin edin həmişə. Aha, haradaydı, harada qalmışdı? Hə, burada. Deməli, x kvadratı qalır sürətdə. Məxrəcdə də ki, 2-ni kvadrata yüksəldirəm 4, a-nı kvadrata yüksəldirəm a kvadratı. Cavabımız x kvadratı böl, 4 vur a kvadratı etdi. Keçək B variantına. Deməli, B variantında 3
vur a kvadratı böl b. Nəyi? Kubu. B sıfırdan fərqlidir. Deməli, sürəti, yəni 3 vur a kvadratını yüksəldirəm kuba. Məxrəci, yəni b-ni də yüksəldirəm kuba. 3 vur a kvadratını kuba yüksəldirəm. Yazıram 3-ün kubu. Vuraq a kvadratının kubu. Bərabərdir. 3-ün kubu 9 vur a kvadratının kubu vuraq a-nın üstündə 2 vur 3, yəni 6. Məxrəcdə də b-nin kubu. 9 vur a üstündə 6 vur böl, daha doğrusu b kubu. İndi C variantını yazaq. Deməli, C variantında 2 vur n kvadratı bölək a-nın kubunun üstündə nə? Mənfi 2. Bərabərdir. Nə yazırıq? Biz əslində öyrənmişik ki, gəlin bunu tətbiq edək. Biz öyrənmişik ki, məsələn, kəsirdir. B-də A kəsirdir. Düzdür. Üstündə mənfi 2. Əslində bu nəyə bərabərdir? 1 bölək B-də A-nın kvadratına bərabərdir. Düzdür. O da bərabərdir. 1 bölək A'nın kvadratı böl B'nin kvadratı. O da bərabərdir. 1 bölək A kvadratı böl B kvadratı. O da bərabərdir. 1 vuraq. Yəni bir tərsinə böl vururam da. Düzdür. O da bərabərdir. B kvadratı böl A kvadratı. Və o da bərabərdir. B bölək A'nın kvadratı. Yəni ki, kəsirin üstündə mənfi verilərsə, bu bərabərdir. Nəyə? Əsası bu əsasın tərsinə, üstüdəki bu üstün əksinə bərabər olan bir qüvvətə. Yəni, B-də A yox, A-da B, üstündə mənfi 2 yox, müsbət 2. Düzdür, eyni qaydanı gəlin burada tətbiq edək. Eyni qaydadır da. Deməli, yenə əsası yazıram tərsini, yəni A-nın kubunu sürətdə yazıram. 2 vuraq N kvadratını məxrəcdə yazıram. Üstündə də nə yazacağım? Mənfi 2 yox, müsbət 2, yəni mənfi 2-nin tərsi. O da bərabərdir. Deməli, sürəti yüksəldirəm kvadrata. Yəni, sürət nədir? A kubu. A kubunu yüksəldirəm kvadrata. Məxrəci də yüksəldirəm kvadrata. Məxrəc 2 vur n kvadratıdır. Onu da yüksəldirəm kvadrata. Bərabərdir. A kubunun kvadratı bərabərdir. A üstündə 3 vuraq 2, yəni 6. 2 vur n kvadratının kvadratı 2-nin kvadratı. Vuraq n kvadratının kvadratı. Bərabərdir. A üstündə 6 bölək 2-nin kvadratı 4 vuraq n kvadratının kvadratı n üstündə 2 vur 2. Yəni 4. Cavabımız A üstü 6 böl n vuraq, daha doğrusu 4 vuraq n-in üstündə 4 etdi. 4-cü tapşırığımız bitdi. İndi isə 5-ci tapşırığımızı yazaq. Qələmi götürməyi unutdum. Qələmimizi götürdük. İndi isə 5-ci tapşırığımızı yazaq. Nə yazır? Əməlləri yerinə yetirin. Aha, A variantına baxaq. Deməli, 8x böl A. Nə idi bunun kvadratı? Vuraq A, B bölək 4x nəyi kubu? Bərabərdir. Əvvəlcə, hər ikisini qüvvətə yüksəldək. Baxın, sürəti yüksəldəcəm kvadrata. Yəni, 8x-ı yüksəldəcəm kvadrata. Məxrəci yüksəldəcəm kvadrata. Yəni, A-nı yüksəldəcəm kvadrata. Vuraq, yenə sürəti, yəni AB-ni yüksəldəcəm kuba. Məxrəci, yəni 4x-ı yüksəldəcəm kuba. Və sadələşdirəcəm. Ondan sonra da vuracam bir-birinə. 8x-i kvadrata yüksəldəndə 8-in kvadratı, yəni 64 vuraq x-in kvadratı. Sonra AB-nin kubu, A-nın kubu vuraq B-nin kubu, 4x-in kubu, 4-ün kubu, yəni 64 vuraq x-in
kubu, kəsirləri, vurulması zamanı məxrəcləri vuracağım, yazacağım məxrəcləri. Yəni A kvadratını vuracağım 64 vur x kubuna. Sürətləri də vuracağım, yazacağım sürətlə. Yəni 64 vuraq x kvadratını vuracağım A'nın kubu, vuraq B'nin kubuna və ixtisarlarımızı aparacağım. Baxın, 64'lər ixtisar gedir. A kvadratı və A kubunun kvadratı 2 dənəsi ixtisar gedir. Sürətdə 1 dənə A qalır. Kvadratı, x'ın kvadratı, x'ın kubu. 2 dənəsi ortaqdır. Sürətdəkinin hamısı ixtisar gedir. Məxrəcdən 2 dənəsi ixtisar gedir, 1 dənəsi qalır. Və B'nin kubu. Cavabımız A vur B kubu böl x etdi. İndi B variantını yazaq. Deməli, B variantında 9y bölək C'nin kvadratı, bunun nəyi? Kvadratı. Bölək C böl 3y üstündə nə? Mənfi 3. Bərabərdir. Baxın, sürəti yüksəldirəm kvadrata. 9y-i yüksəldirəm kvadrata. Məxrəci yüksəldirəm kvadrata. Yəni C kvadratını yüksəldirəm kvadrata. Bölək. Gəlin bayaqki kimi yazaq. Görürsünüz, üstü mənfidir. Əsasın tərsini yazacağım. 3y-i yazıram sürətdə, C-ni yazıram məxrəcdə. Üstündə nə yazacağım? Mənfi 3-ün əksini. Yəni müsbət 3 bərabərdir. 9y-in kvadratı. 9-un kvadratı. 81 vuraq. Y-in kvadratı. S kvadratının kvadratı. S üstündə 2 vuraq 2. Yəni 4. Bölək. 3Y üstündə 3. 3Y-in kubu. Bölək. S-nin kubu. Bərabərdir. 81 vuraq Y kvadratı. Bölək. S üstündə 4. Kəsirə bölünmə zamanı. Birinci olduğu kimi qalır. Vurulur ikincinin tərsinə. S kubu qalxır yuxarı. 3Y-in kubu gəlir aşağı. 3Y-in kubunda gəlin bir dəfəli yazaq. 3-ün kubu 27. Vuraq Y-in kubu. O da bərabərdir. Məxrəcləri vuracağım. Kəsirlərin vurulmasıdır. Məxrəcləri vururam. Yazıram. Məxrəcdə sürətləri vururam. Yazıram. Sürətdə. 81 ilə 27-ni ixtisar aparıram. Deməli, 27-ni 3-ə vuranda 60, 20, 81 ilir. Hə, onda burada 1 qalır, burada 3 qalır. Sürətdə nə qalıb? 3. S kubu hamısı ixtisar gedir, məxrəcdə 4 dənədir. Deməli, S-nin kubu ixtisar gedir hamısı, məxrəcdə 4 dənə S-dən 3-ü qalır. Sonra, sürətdə 2 dənə y var, məxrəcdə 3 dənə. 2 dənə y ixtisar gedir, məxrəcdə 1 dənə y qalır. Cavabımız 3 bölək s y edəcək. İndi isə yazaq s variantını. Deməli, 2x kvadratı, 2 vur x kvadratı məxrəcdə 3y. Bunun nəyi? Kvadratı. Bölək 4 vur x kubu, 3 vur y kvadratı nəyi? Kvadratı. Bərabərdir. Baxın, burada y-lər sıfırdan fərqlidir. Üstü məxrəcdədir. Amma burada x da sıfırdan fərqli olmalıdır. Çünki x sıfır olsa, bu kəsir ümumiyyətlə sıfır olar və biz sıfıra bölərik. Bu bir kəsiri sıfıra bölmüş olarıq. Bu da olmaz. Ona görə x də, y də sıfırdan fərqli olmalıdır. Aha. Yenə də deyirəm, burada əsas məqsəd qaydanı tətbiq etməkdir. Amma bunlara mütləq fikir verin. Yaxşı? Deməli, qüvvəti yüksəldirəm, sürəti yüksəldirəm qüvvəti, yəni 2 vur x kvadratını yüksəldirəm kvadrata. Məxrəci, yəni 3y-i də yüksəldirəm kvadrata. Bölürəm, 4 vur x kubunu
yüksəldirəm kvadrata. 2 vur x kvad, y kvadratını da yüksəldirəm kvadrata. Bərabərdir. Baxın, 2-nin kvadratı nə edəcək? 4. X kvadratının kvadratı nə edəcək? X üstündə 2 vur 2, yəni 4. Məxrəcdə 3-ün kvadratı 9 vuraq y-in kvadratı. Bölək 4-ün kvadratı 16, x kubunun kvadratı x üstündə 3 vuraq 2, yəni 6. 2-nin kvadratı 4 vuraq y-in kvadratı y üstündə 2 vur 2, yəni 4 bərabərdir. Kəsirlərin bölünməsi zamanı birincini olduğu kimi saxlayırıq. Vururuq ikincinin tərsinə. Yəni 4 vuraq y üstü 4 sürətdə yazılır. Sürətdəki 16 vur x üstü 6 da məxrəcdə yazılır. Və sonra kəsirlərin vurulma qaydasından istifadə edib sürətləri vurub sürətdə yazırıq. Məxrəcləri vurub məxrəcdə yazırıq. 4 vur 4 16. Məxrəcdəki 16 ilə ixtisar gedir. Deməli, baxın, sürətdə 4 dənə x, məxrəcdə 6 dənə x. 4 dənə ilə 6 dənənin 4-ü ixtisar gedir, məxrəcdə 2 dənə x qalır, yəni x kvadratı. Bir də məxrəcdə nə qalıb? 9 qalıb. Sürətdə 1 qalıb hələ ki. Y üstü 4, y üstü 2 nə qalacaq? Y-in kvadratı ixtisar gedir, sürətdə 4 dənədən x-i ixtisar gedib 2 dənə y qalıb. 9, daha doğrusu y kvadratı bölək, 9 vur x kvadratı etdi cavabımız. Bir dənə baxın, dəqiq. Aha, məxrəcdə x kvadratı 9, bir də y-in kvadratı düzdür. İndi gəlin, lövhəni təmizləyib yazaq 6-cı tapşırığı. Deməli, yazaq sonuncu, 6-cı tapşırığımızı. Əməlləri yerinə yetirin deyir. A variantına baxaq. Mənfi 5x böl 16 vur a kvadratı b vur 12 a b kvadratı. Nə edəcəm? Ədədi, yəni bu ifadəni vuracağım bu kəsrin sürətinə. Yazacağım sürətdə. Mənfi 5x vur 12 a vur b'nin kvadratı. Məxrəcdə isə 16 a kvadratı b. İxtisarlarımızı aparaq. 16 və 12-ni 4-ə ixtisar aparıram. 16-nı 4-ə bölürəm 4, 12-ni 4-ə bölürəm 3. Sürətdəki 1 a ilə məxrəcdəki 2 a'nın 1-ə ixtisar gedir. Sürətdə 1 qalır, məxrəcdə də 1 dənə a qalır. Bərabərdir mənfi. Deməli, baxın, əvvəlcə ədədləri yazaq. 5 vur 3, 15. Məxrəcdə də 4. X məxrəcdən heç nə ilə ixtisar getməyəcək. Sürətdəki 1 a ilə məxrəcdəki a'nın 1-i ixtisar gedir. 1 a qalır məxrəcdə. Məxrəcdəki b ilə sürətdəki b'nin 1-i ixtisar gedir. Sürətdə də b qalır. Cavabımız mənfi. 4 a'da 15 x b etdi. İndi yazaq b variantını. Deməli, 11 vuraq a üstündə 4 vuraq 6 vuraq b'nin kvadratı vur. 5a məxrəcdə 6 vur b'nin kvadratı bölək. 11 vur. Bircə dəqiqə. Bunlar kublardır. B kubu. Məxrəcdə 12 vur a'nın kubu. Aha. Bərabərdir. Baxın. Əvvəlcə vurma əməlini yerinə yetirirəm. Məxrəcləri vuracağım bir-birinə. Yazacağım məxrəcdə. Mən deyəsəm burada səhv köçürtmüşəm. B kvadratı burada da B-nin kubudur. Qalanlar düzdür. Deməli, 6 vur B kvadratı ilə 6 vur b kubunu vururam bir-birinə yazıram məxrəcdə. Sürətdə isə 11 vur a üstü 4 ilə 5 vur a'nı yazıram sürətdə. Bölək. Gəlin vuraq tərsinə. Böləndə tərsinə vurulur axı.
Və yenə vurur, ifadələri bir-birinə vuranda məxrəcləri vururam, yazıram məxrəcdə 6 vur b kvadratı, vur 6 vur b kubu, vur 11 vur b kubu. Sürətləri vururam, yazıram sürətdə 11 vur a üstü 4. Gəl, biz siz deyiniyək. A üstü 4-ü A-ya vuranda nə edir? A-nın üstündə 5. Düzdür. Vuraq 5. Vuraq 12. Vuraq A-nın kubu. Baxın, bu 11 ilə bu 11 ixtisar geçsin. 6 və 12 6-ya ixtisar geçsin. Nə qalır? Sürətdə 2 qalır. O zaman ədədlərdən 5 vur 2, 10. A üstü 5 vur A üstü 3 olacaq. A üstündə 5 üstə 3. Yəni A üstündə 8. Məxrəcdə 6. Vuraq, baxın, B kvadratı, B kubu və B kubu. 2 üstə 3, 5, 5 üstə 3, 8. B-nin üstündə 8. 10 və 6-nı 2-yə ixtisar aparıram, 10-u 2-yə bölürəm. 5, 6-nı 2-yə bölürəm, 3. Cavabımız, məxrəcdə 3 vuraq, B üstündə 8. Sürətdə 5 vuraq, A üstündə 8 edəcək. İndi yazaq sonuncu C variantını. Deməli, C variantında mənfi 3 vuraq x kvadratı bölək 5 vuraq y-in kubu bölək 9 vuraq x kubu bölək 2 vuraq y kvadratı vuraq 5 y bölək 3 x bərabərdir. Əvvəlcə bu ikisini böləcəm bir-birinə. Mənfi kəsirlərin bölünməsi zamanı birinci qalır olduğu kimi, yəni bölünən qalacaq olduğu kimi, vurulacaq bölənin tərsinə. Vururam digər kəsirə. Deməli, kəsirlərin vurulması zamanı mənfini yazırıq qarşıda. Məxrəcləri vurub yazacağım məxrəcdə. Deməli, 5 vuraq y-in kubu, vuraq 9 vuraq x kubu, vuraq 3 vuraq x, sonra 3 vuraq x kvadratı, vuraq 2 vuraq y kvadratı, vuraq 5 vuraq y bərabərdir. Mənfi, baxın, 5-ləri ixtisar aparıram, 3-ləri ixtisar aparıram. Y kvadratını y-ə vuranda nə edir? Y kubu. Onda sürətdəki y kubu ilə məxrəcdəki y kubu ixtisar geçsin. Sürətdə nə qalır ədədlərdən? 2. Məxrəcdə nə qalır ədədlərdən? 9. Baxın, x kvadratı düzdür. Məxrəcdə də x kubu vur x, yəni x üstündə 4. 2 dənə x ilə 4 dənə x ixtisar gedir. Sürətdə 1, məxrəcdə 4 dənə x-i ixtisar gedib, x-i qalıb. 9 vur x kvadratı, sürətdə 2. Cavabımız mənfi 9 vur x kvadratında 2 və yaxud da mənfi 2 bölək 9 vur x kvadratı etdi. Belə, səhifə 100-də olan tapşırıqlarımızın və mövzu izahımız oldu. Bu qədər, hələlik.